Saz Söz Axşamı yenidən qonağınızdır. Bugün ulu bir üstadın, Şirvan aşıqlığının babası saydığımız Mirzə Bilalın 150 illiyindən bağlı buraya cəm olmuşuq. Bu bir yubiley tədbiridir və bu yubiley tədbiri bir veriliş olaraq həqiqətən sazın sözünün bayramı kimi diqqətimizdə olmalıdır. Çox dəyərli aşıqlarımızı çağırmışıq. Mirzə Bilalın sözlərini, bəstələrini, müxtəlif şəkillərdə hazırlanmış mahnıları var. Müxtəlif illərdə aşıqların repertuarında olub, başlanğıcı öz sinəsindən qanatlanıb, havalanıbdır. Onları sizə təqdim eləyəcəyik. Əlbəttə ki, Mirzə Bilal xeyli bir zaman içərisində Azərbaycan aşıqlığında özünə məxsus bir dəstxət yaradıbdır. Şirvan aşıqlığının babası mərtəbəsinə qədər yüksəlmiş bir sənətkardır. O öz dönəmində böyük bir aşıqlıq yolu keçib. Axsunun Qəşət kəndindən pərvazlanan ömür yolu Şamaxıya, daha sonra Azərbaycanın ən müxtəlif bölgələrinə qədər, hətta Dağıstana qədər uzanıb gedən böyük bir sənət möcüzəsindən dalğalanıbdır, qanatlanıbdır. O mənada Mirzə Bilalın sənəti həqiqətən təkcə Şirvan çevrəsində deyil, Azərbaycanın bütün bölgələri çevrəsində çox yüksək bir səviyyədə təqdim olunubdur. Bir şeyi də unutmamaq lazımdır. Mirzə Bilal sıradan aşıq olmayıbdır, ustad aşıq olub, amma həm də bir istiqlal sənətkarıdır. İstiqlal yolunun bir mücahididir. 1918-20-ci illərdə istiqlal mücahidi olaraq gördüyü işlər sonralar 30-cu illərdə başına böyük bir müsibətlərin açılmasına səbəb olub və o bu yolda represiyaya uğrayıb və güllələnib. Amma sazın sözün cazibəsi, özünün ürəyindən gələn Azərbaycan sevgisi və sevdası o böyük sənətkarı illər, on illər, qərinələr boyu xalqın sinəsindən və yaddaşından silmiş. Bundan sonra da uzun zaman Şirvan aşıqlığında, Azərbaycan aşıqında Mirzə Bilal böyük bir sənətkar olaraq öz yerini almış olacaq. Zaman içərisində onun sənəti Əngərəxanlı Aşıq İbrahimdən belə deyək ki, nəşət alıb, ondan bir ustad kimi bəhrələnibdir. Sonra Mirzə Məmməd Həsəndən muğam sənətini öyrənib və orasını deyim ki, ustad Mirzə Bilal təkcə aşıq deyildi, həm də böyük bir muğam ustası idi. Yəni, həm Şirvan aşıqlığında aşıq sənətinin, həm də muğam sənətinin dərin bilicilərindən və yenilməz daşıyıcılarından olub ki, illər və on illər boyu onun möcüzəli səsi ifası yaddaşlarda yaşayıb. Bu ətrafda söhbətlərimiz olacaq. Mən ilk olaraq istəyirəm ki, aşıqlarımızı təqdim eləyən bugün Şirvan aşıqlığında çox özünə məxsus yeri olan əməkdar mədəniyyət işçisi Ağamurad Şirvanlı buradadır. Öz dəstəsi ilə gəlib, çoxlu Şirvan aşıqları da bugün bura cəm olublar. Mirzə Bilalın sözləri, onun yaratdığı havalar təqdim olunacaq. İlk olaraq mən istəyirəm ki, o başlanğıçda indi yəqin ki, sənət yoldaşlarını da təqdim eləyəcək. Amma Mirzə Bilalın bir havasından başlayacaq. Yaratdığı bir hava ilə. Onun çoxlu havaları var, Peşirovları var. Mirzə Bilal Peşirov, Mirzə Bilal Gəraylısı və s. Amma Mirzə Bilal gözəlləməsinin çox özünə məxsus bir yeri var. Onu Ağamurad qardaşımız təqdim eləyəcək. İlk olaraq istəyirəm ki, sənət yoldaşlarını bir təqdim eləsin. Buyur. Çox hörmətli sazın sözün xiridarları. Bugünkü verilişimiz çox möhtəbər şair, aşıq, dədə, Mirzəli zirvəsinə yetişən, həyatda izi, tarixdə səsi olan böyük bir sənət irsi, sənət məktəbi qoyub getmiş Mirzə Bilala həsr olunur. Yəni, mən bəri başdan ana televiziyamıza təşəkkürümü bildirirəm. Bilal nəslinin, Bilal şəcərəsinin ailəsi adından və öz adımdan rəhbərlik elədiyim Şirvan aşıqları adından sizə televiziyamızın rəhbərliyinə dərin təşəkkürümü bildirirəm. Yəni, Mirzə Bilal doğrudan da mötəbər bir sənətkardır və bu verilişimiz boyunca bütün aşıqlarımızı, yəni rəngarəng repertuarlarla Balabanda əziz dostumuz Əbülxan Şirvanlı, zərb alətlərində qoşun ağarada Telman qardaşımız, nağarada Asim qardaşımız inşallah müşahidə eləyəcək. Yəni, Mirzə Bilalın adı ilə bağlı havacatlarımız çoxdur. Bilal Peşirosu var, Telli Şirvan Şəşəngi ailəsinə aid olan və Bilal gözəlləməsin ifa eləmək mən özümə mənəvi borc bilirəm. Thank you.
İran mülkündə qədim zamandan neçə-neçə nahaq qanlar olubdu. Vətəni uğrunda canından keçən Babək kimi qəhrəmanlar olubdu. Süleyman başına qoyan təki tac, dəryada balıqdan istədi xərac. Bir bayquş olmadı o şaha möhtac, neçə belə Süleymanlar olubdur. İskəndər at sürdü şimala, şərqə, göz dağı çəkdirdi cənuba, qərbə. Beş arşın kəfənlə qoyuldu qəbrə, Bilal belə çox fəqanlar olubdur. Bilal belə çox fəqanlar olubdur. Şəkər şirinli badam ballığın, şəkər şirinli badam ballığın, süzülüb axanda dilində gördüm, süzülüb axanda dilində gördüm. Çox var olasan, təşəkkür edirəm. Həqiqətən də
mahnı yaradanda mahnının sözü, musiqisi və ifaçılığının üçünün bir yerdə bir sənət örneği kimi ortaya çıxması nadir hallarda baş verir. Amma Mirzə Bilal'da bu daim baş verir. Ona görə də Mirzə Bilal gözəlləməsi hava kimi çox mükəmməldir. Onun üstündə oxuduğun sənin söz də tam mükəmməl poetik örnəkdir. Və kişi özü elə yaradıb ki, ondan sonra gələn bütün ustad aşıqlar və o cümlədən də sən çox rahatçılıqla mahnını yaşadır və davam etdirirsiniz. Var olasınız. Mirzə Bilal böyük ustadlardan dərs almışdı. Hətta Seyid Əzim Şirvaninin məktəbində Mirzə Ələkbər Sabirlə bir yerdə oxumuşdu. Onda da görünürdü ki, çox dərrakəli və böyük istedad sahibidir. Və özündən sonra yetişdirdiyi bütün şagirdlərin də hamısına o keyfiyyətləri mənimsətmişdi. Mən yaxşı xatırlayıram, Şamil Piriyev böyük ustad idi İsmailli'da. Öz oğlu Ağalar Mikhailov, o da böyük ustad idi və gözəl də şair idi Ağalar kişi. Onun da Qurbanxan Sadıxov da öz oğluna hətta Bilal adını qoymuşdu. Bilal Sadıxov da bir aşıq olmuş, istedadlı bir aşıq idi. Abbas Söhbətov, Cəyirli Abbas da ustadınla həmişə böyük ürəklə danışırdı və bu sənətin yenilməz və əvəzsiz olduğunu dönüb-dönüb vurğuluyurdular. Mənim ən çox diqqətimi çəkən məsələlərdən biri yadımdadır ki, Cəyirli Abbas kişi ilə söhbət eləmişdim, daha sonra Şamil Piriyevlə. Şamil Piriyev bir maraqlı məsələni dedi. Dedi ki, onun yaratdığı bir çox havalar var ki, biz bu söhbət 80-ci illərdə idi. Vələ Sovet dövlətinin ortasında gizlində söhbət eləmişdik. Dedi, onun yaratdığı bir çox havaları da ortaya çıxartmaq olmur. Mən soruşdum, nə havalardı? O, Osmanlı qaydası bir hava çaldı. Mən indi aşıqlarımızı onu ifa edir, görürəm zaman-zaman. Osmanlı qaydası havasını soruşdum, özüm yaradıb. Dedi, özü yaradıb. Bundan da, dedi, başı müsibətlər çəkdi. Onu sonralar çağırıb, sorğu-sual eləyəndə ki, represiya zamanını bu Osmanlı qaydası havasının üstündə çox müsibətlər. Çünki bu Koroğlu marş tipində olan bir havadır və istiqlal illərində, 18-20-ci illərdə müxtəlif tədbirlərdə, müxtəlif toplantılarda bu Osmanlı qaydasını, yəni o qəhrəmanlıq mücadilə ruhunu təbliğ eləyirdi. Onun sonra başına da bu hava ilə bağlı da bir çox işlər gəldi. Amma Şamil kişi dedi ki, bu kişinin oxuduğu havalar hamısı gözəl idi, şəşəngələrindən isə olmazdı. Mən o mənada bugün istərdim ki, bizim verilişimizə bir neçə şəşəngi oxunsun. Ən çox da diqqətində olan ayaq şəşəngini istəyirəm ki, burada bizim istedadlı gənc aşığımız, buradadır Məharət Abiloğlu, onun ifasını da dinləyək. Adət ənənəsin bir dənə gördüm, adət ənənəsin bir dənə gördüm, adət ənənəsin bir dənə gördüm. Söyləsən Azərbaycan elini, həm oğlu qızı gəlini haq verib xalqımın şirin dilini, haq verib xalqımın şirin dilini. Nümunədir cümlə cəhana gördüm, nümunədir cümlə cəhana gördüm.
yazıp yaratmışam təbim gələndə. Yazıp yaratmışam təbim gələndə. Yox olsun namərdlər qalmasın bəndə. Yox olsun namərdlər qalmasın bəndə. Nümunədir cümlə cəhana gördüm. Nümunədir cümlə cəhana gördüm. Namərdlər qalmasın bəndə. Yox olsun namərdlər qalmasın bəndə. Axtarır şər üçün bəhanə gördüm. Axtarır şər üçün ey. Ay bəhanə gördüm. Çox var olasan. Doğrudan o toy düğünlərdə o qədər yer alırdı və xalqın içərisində xalqın böyük məhəbbətini qazanmışdı ki, mənim xatırlayıram, yaxın zamanlara qədər yaşayırdı oğlu Şəfi kişi, 100 ilə yaxın da yaşadı, Allah rəhmət eləsin. O deyirdi ki, atam toylara gedəndə, məsələn, tutalım ki, Balakən istiqamətinə gedirdi, ya Lənkəran istiqamətinə gedirdi. O istiqamətdə nə qədər toy var idisə, deyirdi ki, onu dalbadal düzün ki, mən gedəndə dalbadal bu kənddə, o rayonda eləyə-eləyə toyları gedirdi. Yəni, çox nadir allardı o ki, bir sənətkar ölkəni boya-boy toy eləyə-eləyə gəzib dolaşır. O mənada bu şehirdə də o keyfiyyət yaşayır, var olasan. Mirzə Bilal o qədər böyük xətir, hörmət, ehtiram sahibi idi ki, Azərbaycan aşıqlarının 1928-ci ildə keçirilən birinci qurultayında məhz o və Hüseyin Bozalqanlı ikisi Azərbaycan aşıqları adından təbrik çıxışı eləyiblər, nitq söyləyiblər. Və orada da şeirlər səsləndiriblər. Xalq görüb ki, böyük, iki böyük sənətkar, nəhəng sənətkar aşıqların qurultayının təbrikinə gəlibdir. Və bütün sonrakı dönəmlərdə onun Hüseyin Bozqanlı ilə yaxınlığı, doğmalığı davam edib və bir-birinə xoş münasibətlər olub. O məclisdə bir böyük sənətkar da olub, Balakənli Aşıq Sənəm. Aşıq Sənəmlə Mirzə Bilalın deyişməsi olubdur. Bu deyişmə çox maraqlı cizgilərlə yadda qalıb və doğrudan da Balakən tamburçularının, Şirvan aşıqlarının sinəsində bu deyişmələr yaşayıblar. Bu onu göstərir ki, yəni Mirzə Bilal öz belə deyək ki, sənət əhatəsinə görə bir tərəfi Tovuza gedir çıxırdı, bir tərəfi gedir Balakənə çıxırdı. Yəni Şirvan da boya-boy o sənət cazibəsinin içərisində idi. Bu keyfiyyətləri bütün sonrakı dönəmlərdə aşıqlarımız yaşatdılar və daşıdılar. Bir çox gözəlləmələrin içərisində biz baxırıq ki, dönüb-dönüb oxunur Mirzə Bilalın sözləri. O sözlər ki, xalqın ürəyindən xəbər verir, xalqın ruhunu ifadə eləmiş olur, onun folklor və etnografiyasındakı ən maraqlı cizgiləri təqdim eləmiş olur. Burada bizim istedadlı gənc aşıqımız, buradadır Qəlbinur İbrahimli. Onun ifasında gözəlləmə havası üstündə həmin sözlərdən birini eşidəcəyik. Buyursun. Nəfsindən peşman olan lan olma, nəfsindən peşman olan lan olma, nəfsindən peşman olan lan olma, nəfsindən peşman olan lan olma.
hepsinden peşin al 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 al. Sırma özünle yar yoldaşı, kohumu kardeşi, dostu sırdaşı, kohumu kardeşi, dostu sırdaşı. İlan teyalmalıp çalanlan olma, İlan teyalmalıp çalanlan olma, İlan teyalmalıp çalanlan olma. Haber alma haldan, İstersen git haber alma haldan, zalimin kaydına dalan lan olma, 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 gel anam kurban olasın. Çox təşəkkür edirəm. Bayaq Məharət Abiloğlu oxuduğu da bir üstadnamə idi. Sən oxuduğun da bir üstadnamədir. Yəni, Mirzə Bilal üstadnamə səviyyəsinə yüksələn, o səviyyəni ki, Abbas Tufarqanlı, Xəstə Qasım Qurbanı müəyyənləşdirib. O səviyyədə olan bir sənətkar idi və xalqın ürəyindən keçənləri ki, xalq hansı mövqeydədir, kimə yaxın olmalıdır, kimdən uzaq olmalıdır, hansı keyfiyyətləri daşımalıdır, bu ustadnamələrdə öz əksini tapıb. Baxın, onun bütün musiqiləri, yəni saz bəstələri və şeirlərinin içərisində bütün hallarda xalqın ruhu var, xalqın ürəyi döyünür. Bu sənətkarı yaşadan, onu da siz aşqlarımız daşıyırsınız, var olasınız. Mirzə Bilal bütün başqa keyfiyyətlərlə yanaşı əlbəttə ki, aşıq idi, aşığın da gözü könlü gözəlləməyə bağlıdır. Onun gözəlləmələri gözəlliklə bağlı, təbiət və insan gözəlliklərlə bağlı şeirləri hamısı bir-birindən belə deyək ki, ötədir və görürsən ki, içərisində olan ritm də, duyğu da bütün mənalarda emosional çalarlarla güclüdür və bu da Mirzə Bilalın gözündə, könlündə olan o sənət qayanarlığının, sənət yaşarlığının ifadəsi olaraq ortadaydı. Bugün Mirzə Bilalın elindən, Aksu elindən olan aşığımız buradadır, Amil Aksulu. O ustadın bir gözəlləməsini oxuyacaq, məşhur bir gözəlləmədir. Közü yandırdı, yandırdı. Bu dillər əzbəri, Şirvanda uşaqdan böyüyə, Azərbaycanda hər kəsin əzbər bildiyi bir gəraylıdır, o sözləri təqdim eləsin. Buyur. Vaxtsız ağarıbdır qara saslarım, ayəmi çağırır gözəllər məni. Zavankən çox da piran olmuşam, yaşadacaq şirin əməllər məni. Çarəsiz dərlərə kim qılar çarə? Kimə könlüm açım mən günü qarə? İstərəm şeş qoşa verir dübarə, təngə gətiribdir bu zərlər məni. Şeirdir, nəğmədir könlümün varı. Deyim sözlərimi eşidin bari. Bilal söz ustadı, söz xirdari. Bir vaxt şam çıraqla gəzərlər məni. Bir vaxşam çırağla gəzəllər məni. Yandırdı.
xurma esaslının, çiğni xurma esaslının. Söz yandırdı, yandırdı, söz yandırdı, yandırdı, söz yandırdı, yandırdı, söz yandırdı, yandırdı. Təşəkkür edirəm. Həqiqətən də bu sözü və közü yandırdı mətləbinin çox dərin qatları da var. Şübhəsiz ki, bir məhəbbət motividir. Amma Mirzə Bilalın sözü və sənətinin közü bizim aşıq sənətini, aşıqların ruhunu, onların qəlbində olan o ilhamı daha da alovlandırmaq bir gücündədir. Onu yaratdığınıza görə təşəkkür edirəm. Var olun. Bir neçə dəfə oğlu Şəfi kişi ilə söhbətimdə Mirzə Bilalın daha çox hansı mənzərələri sevdiyindən belə deyək ki, mükalimələrimiz olmuşdu. O dedi ki, Mirzə Bilal təbiəti çox sevirdi, amma quşları daha çox sevirdi. Təbiətdəki quşların, onların səsinə, onların cəhcəhinə xüsusi mehri, məhəbbəti var idi. Mən düşündüm ki, Mirzə Bilalın yəqin ki, bəstələrində də, çalğılarında da oxuduğu sözlərin hamısında təbiətdən və quşlardan gələn, quşların o zümzüməsindən gələn keyfiyyətlər, cəhcəhdən gələn əlamətlər var. Bu görünür onun ifalarında, yaratdığı bəstələrdə və sözlərdə. O cümlədən də bir çox şeirləri sırf təbiət mövzusundadır. Məsələn, Kəkliklə, Ceyranla, Cüyürlə bağlı portretləri var. Bədii portretlər olaraq, bədii peyzajlar olaraq onları təqdim edib. O şeirlərdən birini Ruhiyyə Cəngilanlı bizim qızımız təqdim edəcək. Kəkliyin obrazını görək Mirzə Bilalın sazı, sözü, səsi nə cür yaradıb. Buyursun. Durmuşam camanda.
Əhsən aşığı ruhiyyə, həqiqətən Mirzə Bilalın yaratdığı o obrazı sən də səsinlə canlandıra bildin. Ona görə mən ayrıca təşəkkür eləmək istəyirəm. Bir daha göstərir ki, bu mahnı və buradakı sözlər Mirzə Bilal həqiqətən o incəlikləri, poetik incəlikləri həm təbiətin özündə, həm də özünün könlündə, ruhunda çox dəqiq ifadə edib, sənin səsində onu çox yüksək səviyyədə təqdim elədi. Var olasınız. Mirzə Bilaldan söz düşəndə əlbəttə bir havanın üstünə xüsusi gəlmək lazım gəlir. Bu Şirvan şikəstəsidir. Çünki Şirvan şikəstəsi bütün hallarda Mirzə Bilal səsindən Azərbaycana yayılıbdır və onun oxuduğu Şirvan şikəstəsi həqiqətən elə bir keyfiyyətlərə malik olub ki, ən müxtəlif dastanları danışdığı zaman o elə məqamlar gəlirmiş ki, deyirlərmiş ki, bu yeri mütləq Şirvan şikəstəsindən oxuyacaqsan. Çünki Mirzə Bilal həqiqətən bir dastançı aşığı idi. Onun bildiyi dastanlar sonrakı bütün dönəmlərdə aşıqların sinəsində idi. Aşıq Qurbanxanın, aşıq ağalar kişinin, digər aşıqların sinəsində idi. Onlar deyirdilər ki, mütləq məclisdə hansı dastan olur olsun. Bir yer olmalı idi ki, o yerdə Şirvan şikəstəsini oxumuş olsun. Bütün sonrakı dönəmlə Şirvan aşıqları, Aşıq Şakir, Məmməd Ağa Babayev, Bəylər Qədirov qarışıq. Hamısının oxuduğu Şirvan şikəstələrində kök, binə etibarilə maya enerji nöqtəsi Mirzə Bilalın şikəstələridir. Yəni Şirvan şikəstələridir. O çoxlu şikəstələri oxuyub. Amma yaratdığı Şirvan şikəstəsi bugün də aşıqların dillərində əzbərdir. Bizim ustad aşıqımız buradadır. Ağa Murad Şirvanlı bir Şirvan şikəstəsini canlandıracaq. Mirzə Bilalın qoy səsi, ruhu və onun belə deyək ki, musiqi enerjisi bu havadan qanadlanmış olsun. Meydan aşığımızın.
amma səhvdən Ney paylayıb qanan sadı yaxşıdır Ney, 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 ney Murad, sən Mirzə Bilalın sənət yoruna layiq bir ustad kimi oxudun şikəstəni, onun ruhunu şad elədin. Sözlər də həqiqətən onun milli tarixi kimliyini, sənət kimliyini çox dəqiq ifadə eləmiş oldu. Sənin səsin və Şirvan şikəstəsinin bu çağlayıb gedən özünə məxsus axar baxarı ki, onun içərisində həm tarixin o gəlimli gedimli ləngəri var, həm də Bütün hallarda biraz da niskil var, nostalgiya var ki, o böyük sənətkarlar gəlimli, gedimli dünyadan gediblər, amma onların sənəti və enerjisi qalmaqdadır. Onu yaratdığın üçün bir daha təşəkkür eləyirəm. Mən istəyirəm ki, burada hörmətli tamaşaçılar bilsinlər ki, Mirzə Bilalın ən böyük əsərlərindən biri də oğlu həqiqətən böyük sənətkar olan Ağalar Mikailov idi. Onun Mirzə Bilalın irsinin qorunmasında çox xidmətdə olur. Həm onun,
həm də oğlu Şəfi kişinin. Və bu gün də bizim istedadlı aşıqlarımız Ağamurad müəllim başda olmaqla, Aşıq Əhliman da daxil olmaqla, bu sənətkarlarımız o irsi qoruyub gələcəyə daşıyırlar, bunun əhəmiyyəti olduqca böyükdür. Mən düşünürəm ki, Mirzə Bilal əslində bir dastandır özü, boya boy. Onun hərəkətləri, milli istiqlal yolundakı mücadiləsi və bu yolda da son olaraq şəhid olması 37-ci ildə onu represiya qurbanına çevirib qurşuna düzüblər. Amma bununla belə onun yaratdığı o sənət irsi, sənət ənənəsi şəcərə olaraq da ümumiyyətlə geniş mənada bir cazibə olaraq da bizim ruhumuzda, varlığımızda daşınmaqdadır. Mən təşəkkür edirəm sizə. Mirzə Bilal dastanı bütün hallarda özünün ruhu etibarından bir igidlik, bahadırlıq dastanıdır. Çünki onun apardığı mücadilə xalqın azadlığı və məmləkətin azadlığı yolunun mücadiləsidir. Yəni, milli mücadilədir, milli istiqlal mücadiləsidir. Bu mənada verilişimizin sonunda mən istəyirəm ki, Böyük Üzeyir Bey'in yaratdığı Koroğlu operasının elə bir nöqtəsini Mirzə Bilal'ın ruhuna ərmağan eləyək ki, o istiqlal yolunun çağırışıdır. Çünki o yolun, belə deyək ki, nərə dolu, hayqırtı dolu bir istiqaməti Mirzə Bilal'ın sazına, sözünə və ruhuna bağlıydı. Bu Koroğlu'nun üverturasıdır. Misri Sazçı Folklor Qrupu buradadır. Onlar Mirzə Bilal'ın ruhuna həmin üverturanı, Koroğlu üverturasını ərmağan eləyəcək. Çünki bu üverturanın içərisində sazın ruhu var. Osmanlı divanisinin, Misrinin, yanıq kərəminin ən müxtəlif havaların özünə məxsus axarı var və o bizi milli mücadilə yoluna çağıran bir havadır. O mənada qoy Mirzə Bilal'ın ruhu şad olsun və meydan aşıqlarımızındır. Meydan Misri qrupunundur.
Bu ifanın başında da və sonunda da Azərbaycan bayrağı dalğalandı. O bayraq ki, onun yolunda Mirzə Bilal kimi böyük mücahidlər şəhid oldular. O yolda özlərini qurban etdilər. Amma hava çalındı və uvertura səsləndiyi zaman biz gördük ki, bu yol uğrunda canını fəda etməyə dəyərdi. Və ona görə Sahib Şirvanlıya da, Şəmistan Cəbraliyə də, Səməd Davudova da ürəkdən təşəkkür edirəm ki, böyük üstadımızı bu hava ilə xatırladılar. Hörmətli tamaşaçılar, bugün Azərbaycan sazının böyük bir üstadının, Mirzə Bilalın 150 illik bayramını, yubileyini birlikdə qeyd elədik. O sazın bağır başında yaşamaqda davam edir və bundan sonra qərinələr böyük də öz yolunu uğurla davam etdirəcək. Yenidən xoş günlərdə görüşmək arzusundan. Sağ olun, sağlıqla qalın.